Sumqayıt şəhərində 2-ci Qarabağ döyüşündə şücaət göstərmiş Şuşaya qədər gedib çatmış xüsusi təyinatlı dəstənin giziri şəhid Emil İskəndarovun doğum günü münasibətilə anım mərasimi keçirilib. Mərasim zamanı şəhidin portreti ailəsinə hədiyyə edilib. Döyüş yoldaşları, müəllimləri onun haqqında düşüncələrini bölüşüblər. Daha ətraflı video reportajda. Hamar və cənablar, dəyərli tədbir iştirakçıları. Bildiyiniz kimi, bugün bura toplaşmaqda əsas məqsəd 2-ci Qarabağ savaşında Şuşada böyük qəhrəmanlıq və şücaət göstərmiş Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstənin giziri Şəhid İskəndarov Emil Vaqifoğlunun anım günü və gördüyünüz barilifin açılış mərasimidir. Allahdan hərimizə rəhmət diləyir, yerlərinin cənnət olmasını Qadir Tanrıdan diləyirik. Və şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hörmətli Hacı Rauf Sərdarova. Buyurun, Hacı. Bütün tədbir iştirakçılarına salam deyirəm. Bugün daha bir qəhrəmanımızın, igidimizin, fatihimizin nuruna, işığına yığışmışıq. Şəhidlər bizim qürur yerimizdir, bizim şərəf yerimizdir. Bizim qazilərimiz bizim qürur yerimizdir, şərəf yerimizdir. Burada biz bugün bir qəhrəmanımızın doğum gününü qeyd edirik. Əgər bir zamanlar onun doğum gününü, ad gününü, mövlud gününü bir ailə çərçivəsində qeyd edirdilərsə, bugün artıq yüzlərlə, minlərlə, on minlərlə insan Emil'in ad gününü qeyd edir. Bugün bizlə bərabər Allahın müqəddəsləri ətrafında, yanında Emil öz doğum gününü qeyd edir. Artıq şəhid analarının məşhur bir sözü var. Oğlum, cənnətdə olan doğum günün mübarək olsun. Emil kimi qəhrəmanlarımız, baxın, bugün yanımda olan generalımızın anası Səmaya ana buradadır. O generalımızdan dərs aldı. Və zaman gələcək, bizim burada o balaca körpələrimiz məhz Emil'in bu döyüş təcrübəsindən dərs alacaq və onlar da böyük qəhrəmanlar olacaqlar, itirdər olacaqlar. Mən ruhani olaraq bunu demək istəyirəm ki, şəhid haqqında ən uca sözü, ən ali sözü, ən zirvədə olan sözü Allah Qur'an-ı Kerimdə buyurur ki, Allah yolunda, ali məqamlar uğrunda ölən, öldürülən insanlara siz ölü deməyin. Allah bizə qadağa buyurur bunlara ölü demək. Siz onları ölü zənn eləməyin. Allah bunu da bizə qadağa buyurur ki, onları ölü zənn eləməyin. İnsanlar var, bugün həyatda yaşayırlar 50 il, 60 il, 70 il, 90 il yaşayırlar. Özlərindən sonra bir iz qoya bilmirlər. Amma bizim bu fatihlərimiz, igidlərimiz, qəhrəmanlarımız qısa bir müddətdə bizə bir xoşbəxtlik, Azərbaycana böyük bir xoşbəxtlik, nemət nəsib elədilər. Salamlayıram Sumqayıt əhalisi, Sumqayıt cəmaatı. Sizin hamınıza başlananlarımı çatdırıram. Şəhidlərimizə Allah rəhmət eləsin. Bugünkü şəhidimizin valideynlərinə başsağlığı verirəm. Yerləri nurla dolsun. Allah atasına, anasına, ailəsinə səbir versin. Mən şəhidlərimiz haqqında onu deyə bilərəm ki, şəhidlər bir günkü şəhid yox, bütün şəhidlər hamısı anaların şəhidləridir. Allah onlara səbir versin. Sumqayıt əhli çox gözəl xalqdır. Sumqayıt, mən Sumqayıtı deyərəm ki, eyni bir kəndin cəmaatıdırlar. Sumqayıt cəmaatına çox böyük hörmətimiz var. Sağ olsunlar, belə günlərdə, xeyirdə, şərdə bir-birlərini tək qoymurlar. Mən özümdən götürürəm ki, bir il ərzində Sumqayıt əhli bizi tək qoymadı. Sağ olsunlar.
Nazilerimiz sağ olsun, veteranlarımız sağ olsun. Allah onlara can sağlığı versin, uzun ömür versin. Şehitlerimize Allah rahmet eylesin. Biz hemşe özümüzle fakir vermişiz. Ama buna şüpheyle yanaşan şəxslər olur. Bəzi günsürlər olur. Ama bu müharibə göstərdi ki, biz necə birləşə bilərik, biz necə ayağa qalxa bilərik. Hər birimizin bir damla qanından ötürü qanımızdan getməyə. Hazır olan oğulları gördük. Bizə şübhəylə yanaşan, Azərbaycan ordusunda şübhəylə yanaşan məğlubların səsini kəsdik. Düşmən elə bilir ki, biz şəhid verməklə nədənsə qorxub çəkinəcək, yox. Əksinə, qəzəbimiz artacaq onlara qarşı. Hər kəs bizim ölkəyə, dövlətə, əskərimizə hansı bir xətər yetirməyə, dəqiq fikirləşsə belə qabağında bizim şanlı ordumuzu görəcək. Bu xalq bundan belə həm şənlənməyə, həm sevinç gözyaşları axıtmağa layiqdir. Hər birimizin sevimli bir övlad böyütməyə, sevimli bir əskər böyütməyə şansı olsun həyatda. Mən də bütün körfələri istəyirəm ki, o ruh da böyüsünlər ki. Çünki onlara bu qəhrəmanlığı çatdıran biz olacaq. Əziz müəllimlər, əziz valideynlər, əziz ordumuz. Mən həmişə ordunun uşaqlarına görə də fəxr edirəm. Elə o vaxt da fəxr edirdim. Amma yenə deyirəm, müəyyən şübhə ilə yanaşanlar vardı bizim ordunun hazırlığına. Ona da mani olanlar vardı. Şükürlər, hamısını yerbə yer elədilər. Ordu nəyə qadir olduğunu özü göstərdi. İctimai fəal, videobloger Elçin Lembaranski. Hər birinizi xoş gördük, salamlayıram. Əvvəla bütün şəhid analarının əllərindən, ayaqlarından öpürəm. Allah başınızı üzələsin. Burada qazi qardaşlarımız var, hər birisini salamlayıram. Vətənin keşiyində durublar, əziyyət çəkiblər. Allah Emil qardaşımızın şəhadətini mübarək eləsin. Onların çəkdiyi əziyyətlər sayəsində bugün bizim bu papağımız başımızdadır. Biz bugün Sumqayıtdə gözəl bu tədbirə qatılmışıq. Əslində belə tədbirlərin olmağı çox vacibdir. Çox vacibdir. Çünki baxın görün burada nə qədər körpələr var. Hər birisinin belə deyək, vətənpərvər ruhda böyüməsi üçün bir sütun oldu bu. Çox təəssüflər olsun ki, indi məndən qabaq danışan dostlarımız, dövlətimizin belə deyək, müəyyən bir məmurları çox gözəl tərəflərdən danışdılar. Bugün çox təəssüflər olsun ki, bir tərəfdə biz izləyirik, müşahidə edirik şəhid bulaqlarının sökülməyi, dağıdılmağı. Yəni, mən burada rayon-rayon bunların adını çəkmək istəmirəm. Bəzən təəssüf doğrucu məqamlar bunlar olur ki, bizim üçün torpaq alan şəhidlərə hansısa bir orqanı, yarım torpağı, onun bir adına bulağın inşa edilməsini çox görür. Hə, bax, dəhşət burasındadır. Mən hər zaman yaxşı tərəfləri insanlar danışanda deyirəm, yaxşı tərəfləri hər kəs bilir. Hər kəs bilir. Bilmirəm, bildiniz, bilmədiniz. Bizim bir qazimiz canlı yayında intihar edirdi. Bəhram Nuriyev, yəqin izləyirdiniz. Biz dərhal 102 xidmətinə, Allah polisimizi qorusun, Daxili İşlər Nazirliyinə əməkdaşlarına xəbər verdik. Yəni, nə demək istəyirəm, bugün bir nöqtə danışmayacağım, amma hər kəs, dövlətin bütün məmurları. Mənim cənab prezidentim hara səfər edirsə, bunu müşahidə edirsiniz. Hara səfər edirsə, bir plakat gördüyündə özü dayanır, təzim edir. Bu, mənim prezidentimin sadəliyidir. Amma bəzən baxırsan ki, müəyyən xırda məmurlar bu gedişata əməl eləmirlər. Mən onlara bir vətəndaş olaraq tövsiyə edirəm ki, qoruyun, belə məsələlərə diqqətli olun. Çünki Şəhid anaları elə bir uca məqamdır ki, onlar bizdən heç nə istəmirlər. Heç nə istəmirlər. Sizin 5 manatınıza, 10 manatınıza onların ehtiyacı yox. Onların diqqətə ehtiyacı var, onların qayğıya ehtiyacı var. Bax, bugün güya şəhid anası bizdən nə istəyir ki? Emilin valideynləri bizdən nə istəyir ki? Heç nə istəmir. Onlar istəyirlər ki, onların ballarına bir diqqət olsun. Budur bunların təsəllisi. Şəhid anaları, bir daha qarşınızda baş əyirəm. Yaxşı ki, belə övladlar böyütdünüz. Vakif məlim, yaxınlaşın, xayiş edirəm bana. Ana, xayiş edirəm, yaxınlaşın bura. Qəbul edin bu güzəl hədiyyəni. Sanki canlı. Allah qəni rəhmət eləsin. Çox sağ olun, rəsim mənim, dünətlərə. Çox sağ olun.
hörmətli yoldaşlarımız, valideynlər, şəhid anaları, xoş gördük. Bugün qürur verici bir hadisənin şahidiyik. Gözəl, tərbiyəli bir ailənin evladının ad gününə yığışmışıq. Bəlkə də başqa vaxt biz bu ad gününü bilməzdik. Emil özünün şəhadətlik zirvəsində qalxması ilə bu ad gününü bizim ürəyimizdə bütün qonşuların, qohumların və Azərbaycan xalqının qəlbində əbədiləşdirdi. Hamıya qismət olmayan bir şəhadət zirvəsinə qalxdı. Emin adi uşaq deyildi. Mən ona dərs demişəm. Hansı işə buyurmuşuq, canla başla yerinə yetirib. Çox sevik, cəld, bacarıqlı, amma çox tərbiyəli, ağıllı, sakit, qıza, qadına hörmətlə yanaşan, söz deyəndə utanan, hətta son dövrlərdə bəzən maşını burada saxlayırdı. Mən də nəvəmlə buradan o yana, bu yana keçəndə tez işini buraxır, gəlir, mənlə xüsusilə görüşürdü. Yəni, o hamıya hörmətli idi. Valideynlərə, şəhid analarına baş əyirəm. Onlara çox təşəkkürümü bildirirəm. Biz ömrü boyu onların qarşısında bir, necə deyim, borçlu kimiyik. O bizim, onlar bizim vətənimizi, qeyrətimizi, namusumuzu qoruyublar. Mən də burada hamını salamlayıram. Allah Emil qardaşımın atasına, anasına Allahdan səbir diləyirəm. Burada olan bütün şəhid anaların əllərindən öpürəm. Sağ olsunlar ki, Azərbaycan üçün bu cür qeyrətli namuslu oğullar dünyaya gətirdilər. Burada daxil qoşunların hərbçiləri də var. Qardaşlarımızı salamlayıram. Azərbaycan Müzəffər Ordusunun bütün hərbi qulluqçularına eşq olsun ki, Azərbaycan xalqının simasında bu cür sevinç yaratdılar. Bir daha çox sağ olun. Əlala. Əlala, mən də hər birinizi təşəkkür edirəm. Bu gözəl gündə bu döyüş yoldaşlarımıza anın günündə çox belə layiqətlə qeyd edirik. Bu bir sevindirici bir haldır ki, bu qədər əvvəllər bir nəfər tanınırdı döyüş yoldaşlarımızı, indi bütün xalq tanıdı bu döyüş yoldaşlarımızı. Hər bir şəhid analarının əllərindən öpürəm, qarşılarında baş əyirik.